Ukraynada Rusiyanın geniş miqyaslı işğalı başlayandan bəri 100-ə yaxın kadrovçu öldürülüb, 300-ə yaxını yaralanıb, daha 60 nəfər isə sadəcə olaraq qaçıb. Yeni Avazkom xəbər verir ki, məlumatı Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi yayıb. Bildirilib ki, Ukraynaya hərbi müdaxilədə Çeçenistandan 2,5 minə yaxın yaraqlı iştirak edib. Qeyd edək ki, Rusiyanın Ukrayna təcavüzünün başlaması ilə Çeçenistan Respublikasının prezidenti Ramzan Kadyrov Çeçen hərbiçilərin Ukraynaya göndərildiyini açıqlayıb və dəfələrlə bunu əks etdirən kadrlar paylaşıb. Kadrovçuların təbliğat xarakterli saxta döyüş kadrlarını səhnələşdirdikləri iddia edilir.